Rusiyanın Leninqrad vilayətində gəzinti zamanı qar yeyən körpə xəstəxanaya yerləşdirilib. Bu barədə yerli mətbuatda məlumat yayılıb. Verilən məlumata görə, ötən gecə təcili yardım avtomobili yaşadığı mənzildən 1 yaş 4 aylıq qızı xəstəxanaya çatdırıb. Uşağa iki tərəfli pnömatoraks və naməlum maddə ilə zəhərlənmə diaqnozu qoyulub. Ananın sözlərinə görə, gəzintidən sonra uşağın tibbi yardıma ehtiyacı olub. O, qızın yıxılaraq qar yediğini, bundan sonra xəstələndiyini bildirib. Hazırda polis faktla bağlı araşdırma aparır.